Kanalımıza müraciət edən Ziyafət Babayevə bildirir ki, onun oğlu taksi fəaliyyəti ilə məşğul olarkən iki nəfər şəxs avtomobilinə minib və dediyi obyektə çatdıqdan sonra gözləməsini xahiş edərək eniblər. Bir müddət sonra şəxslərdən biri qaçıb, digəri isə avtomobilə geri əyləşərək sürməsini istəyib. Hadisələrdən sonra məlum olub ki, həmin şəxslər obyektə oğurluq məqsədi ilə gəliblər və istəklərinə nail ola bilməyiblər. Daha sonra polis tərəfindən yaxalanan şəxslər əraziyə taksi ilə gəldiyini bildirdiyi üçün sürücünü də cinayət məsuliyyətinə cəlb edərək 8 il 3 ay azadlıqdan məhrum etmə cəzası verilib. Lakin Ziyafət Babayevə oğlunun günahsız olduğunu və baş verəcək oğurluq hadisəsindən xəbəri olmadığını iddia edir. Bundan əlavə Ziyafət Babayevə oğlunu ziyarətə gedərkən taksidə gəlini ilə birlikdə bu mövzu haqqında danışarkən sürücü Yasin adlı şəxs müstəntiqi tanıdığını və onlara kömək edə biləcəyini bildirib. Daha sonra ailədən külli miqdarda pul alaraq əlaqələri kəsib. Müstəntiq isə öz növbəsində həmin şəxslə bir əlaqəsi olmadığını bildirib. Daha ətraflı video reportajda. Babayeva Ziyafət Əhməd qızı. Mən şikayətim odur ki, mənim uşağıma, mənim oğluma, Babayev Həmid Ağuşan oğluna düzgün iş verilməyib. Onun burada heç bir günahı yoxdur. Necə? Yəni bir ətraflı danışın, bilək ki, hansı cinayətdən söhbət gedir. Yəni ki, bunu taksi kimi çağırıblar, taksi kimi bu gedib adamları aparıb. Bu oturub taksidə, buna deyiblər ki, otur taksidə, biz gəlib sənin pulunu verəcək. Bu da oturub taksidə, hələ kamera ilə də baxıblar, görüblər ki, taksinin içində oturub, heç yerə tərpənməyib, heç yerə getməyib. Ki, bu uşaqlar giriblər içəridə, razboy eləyiblər, eləyə də bilməyiblər, oradan qaçıb çıxıb gəliblər. Gəlib biri oturub maşına, biri də ki, qaçıb çıxıb gedib. Bu da deyib ki, bəs nə oldu da, nəyə görə biri, o birisi qaçdı. Nəsə deyiblər ki, sür gedib. Sürüb bu da gəlib də, hara lazımdır deyiblər, saxla, orada da saxlayıb, düşüb çıxıb gediblər. Ondan sonra da ki, bu uşaq gəlib evə. Evə gəlib, sonra o birisini tutanda qayıdıb deyib ki, biz taksi ilə gəlmişdik bura. Baxıblar kameradan, görüblər ki, taksinin nömrəsini götürüblər. Deyiblər ki, besiydi, adı nədir onun. Gəlib tutublar da bunu ki, yəni sən də günahkarsan. Bu da deyir ki, mən günahkar deyirəm. O birisi uşaqlar da, ikisi də deyir ki, yəni bunun xəbəri yoxdur. Hələ hakim özü də qayıtdı, dedi ki, bəlkə maşında söhbət eləmişsiniz, eşidib nəsə. Bunlar da qayıdıb dedilər ki, yox, biz maşında söhbət eləməmişik, heç onun xəbəri də yoxdur ki, biz hara gəlirik. Bu uşağa bir belə iş verdilər. Nə qədər iş verdilər? 8 il, 3 ay. Mənim şikayətim ondandır ki, mənim uşağımın işinə düzgün baxılsın. Yəni ki, bunun günahı olmaya. Buna nəyə görə o qədər iş verilməlidir? Onlar ifadələrində qeyd elədilər ki, onun heç nədən xəbəri yoxdur. Biz onu taksi kimi çağırmışıq. Hələ qayıtdı o birisi ki, birisi də qayıtdı dedi ki, bilməm, Teymur idi hansı. Qayıtdı ki, mən dedi, getdim deyir, onun deyir, 5 manat pulunu da deyir, verdim deyir, taksi pulunu verdim. Bilmirəm mən nəyə görə bunlar belə elədilər, nə üçün elədilər, nə bilim, bilmirəm. Yiyəsizlikdən eləyiblər. Gördülər ki, heç kimi yoxdur da arxasında. Ona görə də ona elənçi işi verdilər. İndi heç nə, məsələ apellyasiya vermişik. İndi görək apellyasiyada nə eləyəcəklər, nə tər eləyəcəklər. Ona qalmışıq bab elənçi. İnanın Allah, iki dənə uşaq bunun. Qalıb bax küçələrdə, yemək tapmırlar, içmək tapmırlar. Mən özüm pensioner adamım. Qalmışam bab, həm uşaqları tərəf qalmışam. Mən özümə tərəf, o da kirədə qalır, mən də kirədə qalıram. Mən nətəri elinməm, özü də ki, uşaq üçüncü qrup əlildir gözdən. Sizin uşaq? Bəli, orada yatan. Uca bir gözü uşağın tutulub, o birisi də ki, zəif, uca zəifliyib. Bəs mən nətəri elinməm, bilmirəm bunu. Gəlinlə maşında oturub söhbət eləyirdi ki, görə ki, nətəri eləyir ki, bu uşağı da oradan qutarmağa görə ki, bu şofirdə oturub qulaq asırmış. Qayıtdı ki, mənim bir dostum var, orada işləyir. Ondan sonra biz mən sizə köməkliyi eləyə bilərəm. Nəsə biz də dedik ki, həm də nə olar ki, ya, özə qayıtı dedi ki, mən müstəntiqi tanıyıram. Mənim dostumla dedi, bir qrupda oxuyublar bunlar. Dedim ki, biz də qayıtdıq ki, hə nə olar da, indi hörmətli də eləyərik, ya, belə ki, gör nə edə bilirsən.
Bu da bizi apardı, güya bu müstəntiqlə getdilər söhbət eləməyə. Qayıtdı, gəldi ki, biz müstəntiq deyir ki, əvvəlcə 3500 aldı, ondan sonra yavaş-yavaş 8500 bizi aldatdı, bu pulumuzu aldı. Mənim Samsung telefonumu götürdü, uşaqların nədir o? Planşetdən. Planşetini götürdü, apardı. Ondan sonra nə bilmək, bizi də kontaktoma saldı, lambarda saldı ki, yəni ki, bu pulları yığdı, apardı ki, mən bunu qutaracam. Bir həftə keçdi, dedik, nə oldu biz? Yox, gəldi ki, müstəntiq deyir ki, hələ 1000 manat da ver, gən də bir həftə, 2 günə çıxacaq. Getdi, gəldi ki, biz, yox, müstəntiq deyir, gən də versin 1200 manat. Elə-elə, bu pullar yığıldı. İndi o uşağın da pensiya kartını biz onları hamısını köpük borcuna yığmışıq. İnan Allah'a ki, mən özümün, ağzımın, dişimin puluna qədər vermişəm mən onu. İndi tapa bilirsiniz mənim? Tapa bilmirik. Biz daha hər yerə yazmışıq, hər yerə göndərmişik, disk də göndərmişik, hər şey göndərmişik. Bu da deyir ki, mən deyir, vermişəm müstəntiqə. Müstəntiqə vermişəm. Deyir, müstəntiqə vermişəm. Bəs müstəntiqlə görüşmüsünüz mü? Müstəntiqlə görüşdük. Müstəntiq dedi ki, yox, mənə verməyib. Amma ki, tanışdılar onlar özləri. Heç biz onun nömrəsini bilmirik, o müstəntiq onun nömrəsini bilirdi. Atasının tapdığı, atası qayıtdı ki, mənim elə evladım yoxdur. Mən ona cavab deyirəm. Amma hara yazırıq, gedir, ata nəsə eləyir, o işi saxlatdırır. Onun arxasında bilmirəm, kimsə durub ki, onu tuta bilmirlər. Nədir bəyim, 2 ildir Bakının içində olan adamı, yəni polis tuta bilmir, xaricdən tutub gətirirlər, nə bilmək, Rusiyadan tutub gətirirlər. Bakının içində bu şoförü tuta bilmirlər. Müraciət eləmək istəyirəm ki, həm mən pulumu tapsınlar, versinlər. Çünki mən, o pul mənim döyür, o pul mənim bütün hər mıdan köpük yığıb vermişik o pulları ona. Daha yer qalmayıb ki, ona zəng elə, buna zəng elə ki, 5 manat, 10 manat, bilən ki, yığıb vermişik ona. O pul. Özü də bilir, özü də bizi ilə gedmişdi o pulu götürməyə. Müraciət eləmək istəyirəm ki, yəni ki, bu uşağın düzgün baxılsın da bu işinə. Bu nə qədər belən ki, boş-boşuna yalanla yatsın orada, özü xəstə uşaq, 2 dənə körpə balası. İnan üstlərini şalvar tapmırlar giyinməyə uşaq. Qalıblar acacına, susuzuna, kirayədə qalıblar, kira pulunu verə bilmirlər. Nə təri eləyim, mən bilmirəm. Neyiniyim? Gəndə atası yanlandı olanda özünü oda kösə vururdu, işləyirdi səhərdən axşama qədər, axşamdan səhərə qədər. İnan Allahı, özü 3-cü qrupdur. İnvaliddir, əlildir, knişkası da var. Onun pensiyasını indi bir başqası alır yiyib. Çünki orada ondan pulu götürmüşük, o da deyir ki, mən pulumu verin. Nə tər eləyim, biz kimdən alım verin, mən bilmirəm. Nə tər eləyim, mən? Və bu uşaqları nə tər eləyim, məktəbə gedə bilmirlər, üstlərinə paltar tapmırlar. Yoldaş hakimə, cənab hakim, biz bu uşağın günahı yoxdur, bu 2 dənə körpə uşaqlandı, anasına da bu kömək eləyir, bu baxır. Də yəni ki, bu uşaqlar qalıb küçələrdə, kvartirant, orada, burada, yeməyə çörəkləri yoxdur, içməyə suları yoxdur və bunlar nətər olacaq, necə olacaq? Heç hakim ona heç fikir də vermədi. Qayıtdı ki, sən deyir, belən ki, deyir, söhbət elədim, deyir, belən ki, deyir, danışdım, deyir, çox sağ ol. Bu nətəridir? Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır.